Sakın ne sendirildi mi aşağı? Şat gördüğünüz işte. Kıymet ne zordu? Pazarda kıymet kane ediyor. Salam kardeş. Aleyküm salam. Maşının ne sendirildi? 2006. 2006, 07. Ümumiyyətcə, bazarda nə cürdür bu Vaz 21 07-lərə qarşı? Bazarda bahatçılıqdır. Ümumiyyətcə, alıcı nə istəyir? Maşını almaq istəyən adam nələrə fikir verir? Əsas maşının qabinkası, xadavoydu. Alan çox adamda, yəni bir var Aformut, bir var Tavernus. Çox adam mənə Aformut almaq istəyir. Mənim maşınım öz maşınımdır, alıcı deyilə. Aformutlu maşındır. Yani bir maşını satan adam kimi sizi yani qane eləyir mi bazar? Yaxınlaşanlar var mı? Ümumiyyətcə soruşan var mı? Qiymətdən maraqlanan? Yaxınlaşan var, bəli. Real pul verən var. Real pul 4-7 verilə vermir. Aha. Sizi təxminən hansı qiymət qane eləyir? Mən aşağı 4-8 mən dedim, 4-7 razılaşmam. Baxa bilərik içinə, motor xanasına. Ana! Tərtəmizdir, hər şey öz qaydasındadır. Yəni, mən belə fikirləşirəm ki, sizin verdiyiniz qiymət, qoyduğunuz qiymət. Yəni ki, bazarda baxıram maşınlara, mən dediyim sabır qiymət. Sabır qiymət. Qəşək. 2006-cı. İnşallah ki, bir rentiniz gələr çıxar. Sağ ol, qədər, sağ ol. Çox sağ ol. Salam, qədər. Salam. Maşın yəqin ki, sizinkidir. Sən? Maşın sizinkidir, yəqin. Bəli, bəli. Maşın neçəncidir, ümumiyyətcə maşın haqqında? 96-cındır, qardaş. Mexanikadır, 5 qorofkadır. 2 motordur. Yenə problemiz maşın. Qiymət neçədir? Qiymətdə 5-5-ə deyir, dəniz yaşıqla razılaşmaq olur. Ümumiyyətcə, bazarın qiyməti sizi qane eləyir? Bazarın qiyməti, qardaş, 2 bazar, 3 bazar deyir, istəyirsən ki, durğunluq var bazarda. Yəni, qabaqlar biraz alır, yaxşı idi, amma biraz durğunluq. İnşallah düzələr. Yəni, sizi əsasən qane eləyən qiymət neçədir? Yəni, biz alı satanıq, yəni bu maşınları sırf alı satmanı başlıq. Nə bilim, yəni bizdə çox belə artıq pul yoxdur, yəni 100-200 qaldı maşın, razılaşıq. Bəs belə deyək də, yəqin ki, hər bazar bazara gəlib gedirsiniz. Ümumiyyətcə, alıcıların nədir? Nə istəyirlər? Hansı maşına maraq göstərir? Alıcılar bu dəqiqə ancaq sovet maşınına üstünlük verirlər. Prost, yəni bu maşınlar qiymətinə görə, həm yanacaq sərfiyyatına görə, yəni sovet maşının üstünlüsə düşdüyünün eyni olduğuna görə, yəni ən çox, yəni 190 maşını çox alırlar, tələbat var. 190-da bəs almaq istəyən adam nələrə fikir verir? Yəni, nələr yoxluyur? Əsas bunlarda nələr yoxdur, yoxsa nələr var deyil. Nələr yoxluyurlar, almalı? Hə, motor da əsas yoxluyurlar, bir də kondisionerə daha çox üstünlük verirlər. Çünki şey qarşıdan isti aylar gəldiyinə görə, yəni, ən çox buna gəlir. Açıb baxa bilərik motor qanadı, salonu. Elə birinci salondan baxır ya. Heç bir quruqlar su quruqdur, əl etibat çəkir. Dedim, neçə gün oldu? 93-də, axırıncı fıskandı. Bunlar 98-də gəlir. Deməli, 93-cü ilin 190 markalı Mercedes-in. O da yəni mexanikalı, yəni sürmək üçün bunlarda avtomatla mexanikalı, yəni benzin sərfiyyətinə görə fərqləri var. Yəni sürmək üçün yəni çox mexanikalar üstünü təşkil edir, yəni ekonomik olduğuna görə. Həm salam. Sabahınız xeyir qədər ki, oğlum.
Maşınlar sizinkidir yani? Bəli, bəli, bəli. Neçənci ilin maşınları? 2013-cü il maşın 2012-dir. Qiymət nədir? 2013-ü 10 yarıma deyirik, 2012-ni də 10.200-ə deyirik. Həm ümumiyyətcə bazar yəqin ki 1-2 saatdır başlayır. Yaxınlaşan varmı? Maşınla maraqlanan varmı? Soruşurlar. Gəlib soruşan çoxdur. Hələ ki təzədir, səhər-səhərdir. Gəlirlər indi alıcı yəqin ki hərlənib hansısa bir qərar almalı, sonra almalı. Real alıcılar var, ümumiyyətcə maşının üstə çox baxan mı? Önəmli, baxanlar var, bəli, baxanlar var. Hansı qiyməti verənlər var? Hələ bir gün elə bir hansısa bir qiyməti real verən yoxdur, amma soruşan çoxdur. Bəs yaxşı, belə deyək, maşını gəlib almaq istəyən adam maşında əsasən nələrə fikir verir? Ümumiyyətlə, bu Priora sistemi olan maşınların yanacağı az yandırır. Bundan sonra vurulub-vurulmadığından çox maraqlanırlar ki, maşın dəyişmiş detalları ya vuruldu, ya zavodskoy olan maşınlarına çox maraqlanırlar. Əsas ona çox sinif verir. Bəs bir maşını satan adam kimi? Sizin ümumiyyətcə bugünkü bazar qane edir yoxsa? Məncə, sən yavaş-yavaş bazar dirilir, dəmiri götürsək. Yavaş-yavaş dirilir, düzəlir, bazar düzəlir. Demək, 2012-ci ilin Priorasıdır. 10.300 qiymət deyirəm. Salon səliqəlidir. Çox təmizdir maşın. Yaxşı səliqəli saxlanılıbdır. Yəni almaq istəyən adam üçün heç bir xərc tələb eləmir. Salam qardaş. Maşın neçənci ildir? 2011-dir. Qiymət nədir? 7500 deyirəm. 7500. Ümumiyyətcə səhər açılandan maşına yaxınlaşan varmı? İndi maraqlananlar var, elə ki, real alıcı elə. Yəni real qiyməti verən yoxdur da. Yox. Bəs bazar necə, qane eləyirsiniz? Elə idarə eləyir, elə ki. Deməli, Vaz 2107-dir. Bəli. Bazarla maraqlanmışıq. Hər kəs deyir ki, əsasən Sovet maşınlarına üstünlük verilir. Yəni 06, yəni Vaz 2106-dır, 07-dir, 01-dir. Yəni siz gətirdiyiniz maşın da 07-dir. Yəni bazar səhər açılandan ümumiyyətcə gələnlər varmı? Alıcılıq qabiliyyəti nə cürdür? Alıcı zəifdir. Gələn var, soruşan var, amma alıcı zəifdir. Maşın hal-hazırda əyləşdiyiniz, yəni satdığınız maşın ilin neçənci ildir? 2005-dir. Qiymət neçədir? Qiymət də 5000-ə deyirik də. 5000-ə deyirsiniz. Yəqin ki, yəni hansısa bir razılaşma, bir ortaq məxrəcə gəlmək olar. Real alıcı ilə. Bəs belə deyək, alıcılar əsasən bu Sovet maşınında nələrə üstünlük verirlər? Ancaq 07 üstünlük, 06 üstünlük verən çoxdur. Aha, yəni 07-dən məsəl üçün almaq istəyir, gəlir nələrə baxır? Gələndə ən çox injektor karburator olub-olmadığına baxır. İnjektora üstünlük çoxdur, dəyişən detalına baxır, salonun görünüşünə baxır, ümumiyyətcə maşının əla vəziyyətdə olub-olmadığına baxır. Əla vəziyyətdə olan maşınlar da satılır. Salam qardaş, bazar olsun. Neçə vaxtı bazardasın, yəni neçə saat olar? 4 saat olar. 4 saat olar. Maşınınız Vaz 2106. Yəni eşitdiyimizə görə bugün bazarda əsasən Sovet maşınlarına üstünlük verirlər. 06-da Sovet maşınlarının demək olar ki, elə öndə gedənlərindən biri. Neçənci ildir? Qiymət nədir? 84-cü ildir, 3 yarıma deyilir. Real alıcı yoxdur. Maşın çoxdur, alıcı da alıcı yoxdur. Maşını, yəni bu Sovet maşınıdır. Alanlar təbii ki, bilirik ki, bunda kondisioner yox, yəni belə şeylər yoxdur da, vacib olan şeylər.
Əsasən bax bunda nələr maraqlanırlar? Gəlib baxanda qiymətləşməmişdən öncə nələrə fikir verirlər? Əsas mühərriyə motora fikir Yəni bir gün eşitmişik ki, sovet maşınlarında güclü tələbat var. 99-da sovet maşını. Neçənci ildir? 97-dir. Nə qiymət neçədir? 4,5-dir. Deyirsiniz, ümumiyyətlə yaxınlaşanlar varmı? Alıcı var? Yaxınlaşan var, alıcı. Nə da? Hələ ki, bizdən. Bu 99-u alan, almaq istəyən adamlar maşında nələrə fikir verirlər, nələrə baxırlar? Ekranına baxırlar. Əsas qabaqda bulardı, qabağı salınmaq olsun, motor xanası, qranatıdır, qarabqasıdır, belə şeydir, başqa nəyə var ki, sağ dəməcə. Salam qardaş. Əleyküm. Bayaqda bazarı hərlənirik. Hamı deyir ki, sovet maşınlarında tələbat var. Ən əsas da çox axtarılan oldu. Sovet maşını. Ümumiyyətcə ili qiyməti nədir maşının? İli 2009-da qiyməti 6300. 6300. Yəqin ki, ən azı 1-2 saat, 3 saat var ki, bazardasınız. Olar. Hələ bəlkə də çox yaxın. Aha. Yaxınlaşan varmı maşını konkret istəyən var? Soruşurlar, amma yana alıcı yox. Alıcı yanı yox. Deyir, gəlib hamı soruşur. Amma yəni, real alan yox. Biz bazarda fikir veririk, heç maşın, nəyin ki maşın, heç başqa maşınlar da çıxardır. Yəni, hələ ki maşını bir satışı müşahidə eləməyiniz? Yox. Yəni, nəzərdə tutduğunuz qiymətdən, yəqin ki, belə deyək, də aşağı yuxarısı olar. O, heç olmalıdır, da aşağı yuxarısı. Bəs, yəni, sizin istədiyiniz qiymətə bir yaxın deyək, ümumiyyətlə, verən var o pulu? Verən var, amma tam sərf eləmir. Yəni, belə başa düşürük ki, maşın çoxdur, satılan maşın çoxdur, amma alıcı azdır. Yox, alıcı ümumiyyətlə demək olar ki, 5%, 3% olur. Deyirlər 2009-un maşındır, yəni bən azından rəhlənib də maşın. Gəlib deyirlər ki, rəhlənib də maşın. Yəni, onu bilmək lazımdır ki, 2009-un 07-cə yanımda 100% rəhlənib. Amma yəni, gəlib burada 5 kras qalır. Bilmirəm. Bəs motorxanada nə ilə maraqlanır var? Motorxanada dəyişilən detallı, motorla, nə bilim, karabqadır, mostdur, belə şeylərlə, xadovoy sistemi ilə maraqlanır, ən vacib yəni dəyişilən detallı, ən vacib. Salam əmin, yəqin ki, bu maşını siz gətirmişsiniz, 015 markalı sovet maşını. Bəli, 015 də bizimkidir, Priora da bizimkidir, La Priora da bizimkidir. Bazar olsun. Əmin, ümumiyyətcə eşitmişik ki, indi yəni, bugün bayaqdan da çəkilişlər eləyirik, əsasən sovet maşınlarına üstünlük veririk. Yəni, bu sovet maşını kimi ili haqqında, qiymət haqqında bir məlumat verərdiniz bizə. Ki, bu 7 gün sovet maşının üstünlüyü ona görədir ki, yəni, bizim ölkəmizə bugünkü gün yəni, sovet maşınlarının ancaq Euro 4, Euro 5 heç azı var gəlçidə. Yəni, başqa modellər nə buraxılışı da yoxdur sovetin, nə gəlçidə. Biraz baxa gəlir. Yəni, xarici maşınlar düz deyil, il söhbəti vardır. Yəni, bunların dili təzə, onlar köynədir. Rayon yerlərində də üstünlük, yəni, ekonomikli maşınlara verilir də. Yəni, yanacaq cəhətindən, zapsas cəhətindən, rastqot cəhətindən. Üstünlük sovet maşınlarındadır. Salam, mələk. Salam, mələk. 2012-nin maşınıdır, 902 deyirəm.
Yəni bazar açılandan gəlib maraqlanan var mı maşın? Bəli, baxırlar. Real qiymət verən var? Yox, real yox. Sovet maşınlarının üstünlük verirlər, yəni 015-ə, 07-yə. Bax, 015-də nələrlə maraqlanırlar? Deyək ki, motor, detal, bunlardan nə ilə? Kraskasına baxırlar, udar olması, təmiz maşın olsun da, təmiz maşına baxırlar. Çox səliqəlidir. Yəni belə iç görünüşdən hiss olunur ki, maşın almaq istəyən adam maşına əlavə bir xərc qoymayacaq. Maşın heç bir xərc tələb eləmir. Təmizdir. Alıcılara da tövsiyə olunur ki, yəni köhnə maşınlardansa bu cür təzə sovet maşını almaq daha yaxşıdır. Priora'ların 015'dan fərqi nədədir? Priora'ların 015'dan fərqi konfortundadır. Yəni, çox fərq var. Bunlarda elə bir belə deyək. Yəni, Euro 4, Euro 5-ə standart olan modellərdir. ABS tormu sistemidir, avtopilot sistemidir, cüt aerobak olmaq şərti, kondisioneri, park radarı. Yəni, fərqi çoxdur. Yəni, motor kurulmaq gücündə fərq var. Alıcısı varmı? Şükür, olur. Olur. Yəni, mən demirəm ki, yəni, həftəyə bir Priora satılar, ya ki Priora satılar, yəni olur. İndi də qiyməti neçədir? 2014-ün Priorasıdır, yəni bu da Bestresco maşındır. Bu maşının qiyməti 13.700-ədir. Yəni aşağı yeri var, razılaşma olar. Yəni, digər, bu rəngi ilə görə ağdan fərqlidir. Bu 2013-ün maşındır, bu da Kraska dəyməmiş maşındır. Bunun da qiyməti 12.500-ədir. Yəni bunun da aşağı düzəlmə yeri var. Rayon yeridə, cəmatın imkanına görə, yola görə, belə deyək də, ehtiyat hissələrinə görə, həmi test tapılmaq üçün, həmi qiymət sərfəsi üçün. Maşın da indi təzə maşındır, əlbəttə ki, hər bir konfort olandan sonra, yəni götürəndə Dinamarkadan da belə fərqli bir şeydir. Yəni Dinamarkada olan hər bir avadanlıq bunlarda da var. Deməli 2014-cü ilin Priora maşınıdır. 13.700-ə. 13.700-ə nə? 13.700 AZM qiymət qoyublar. Yəni belə götürəndə hansısa Almaniyanın istehsalı olan maşından heç də geri qalmır. Yəni rahatçılıq, kondisioner, komfort deyiləndə hər şey demək olar ki var. Motor xanasının təmizliyi, salonun təmizliyi, səliqəli saxlanması. Hər şey gözəldir.